araba bilirsen, hamısını bilirsen, çünkü hassas bir insansan, sana uzun uzun sağlıklı ömürler arzuluyorum. Çok değerlisin bizim için, bizim aile için, bizim evlatlarımız için. Dilara'nın Instagram'ı var. Aparıcı prodüser Tarix Əliyev özünə ad günü edir. Aparıcı 45 yaşını şəhər restoranlarının birində keçirir. O, özəl gününə incəsənət nümayəndələrini və yaxınlarını dəvət edib. Gecədə diqqət çəkən məqamlardan biri isə tarixin məclisə öz ifası ilə başlaması olub.